Polad Bülbüloğlunun bəstəsi ilə ərsəyə gələn 21-ci əsrin ilk Azərbaycan baleti Eşq və Ölüm, yaxud Ölümlə rəqs edən məhəbbət. Dədə Qorqud dastanının motivləri əsasında qələmə alınan və əbədi məhəbbəti tərənnüm edən səhnə əsəri, bəstəkarın yubileyi münasibəti ilə fevralın 3-ü yeni quruluşda Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında nümayiş olunacaq. Eşq və ölüm, yaxud ölümlə rəqs edən məhəbbət. Həm 21-ci əsrin ilk Azərbaycan, həm də Polad Bülbüloğlu yaradıcılığının ilk baleti məhz belə adlanır. Premyerası 2006-cı ilin dekabrında baş tutan səhnə əsəri bəstəkarın 70 illik yubileyi münasibəti ilə sabah, yəni fevralın 3-ü saat 19-da Azərbaycan Dövlət Opera və Balet Teatrının səhnəsində yeni quruluşda təqdim olunacaq. Dahi Qaraqarayevin tələbəsi bu baletin bəstəkarı olmaqla yanaşı, həmçinin librettasının da müəllifidir. Səhnə əsərinin xoreoqrafiyası isə Avropa Balet Akademiyasının professoru Vəkil Usmanova aiddir. Dədə Qorqud eposunun motivləri əsasında səhnələşdirilən xoreoqrafik saqa iki gəncin, Oğuz oğlu Azər və Gözəl Bacanın məhəbbətindən bəhs edir. Azərbaycanın xalq artistləri Gülağası Mirzəyev və Kamila Hüseynova eləcə də teatrın istedadlı və aparıcı aktorlarından biri, əməkdar artist Samir Səmədov. Məhz bu üçlüyün iştirakı ilə tamaşaçılar səhnədə əsərin əsas qəhrəmanlarını mükəmməl şəkildə görə biləcəklər. Artıq yeni məhəbbət dastanının simvoluna çevrilən Azər və Baycan, bir də onları izləyən dəf edilməz ölüm. Bundan başqa Oğuzlarla Qıpçaqlar arasında gedən sönməz bir dava. Bu davadan qalib çıxmaq üçün ölüm mütləq kimisə özü ilə aparmalıdır. Çünki ölülər səltənətinə də məhz qəhrəmanlar lazımdır. Bu fədakarlıq Səazərin boynuna düşür. O, bitməyən eşq və yurt sevgisi naminə bu döyüşdə qalib gəlir, amma öz ölümü ilə. Tamaşada milli koloritli xalq musiqisi bəstəkar mahnıları ilə sintez olunub. Xalq artisti Afaq Məlikovanın rəhbərliyi ilə Dövlət Rəqs Ansamblının müdaxiləsi isə tamaşanın musiqi tərtibatına xüsusi bir çalar verir. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının səhnəsində fevralın 3-ü saat 19-da nümayiş olunacaq Eşq və Ölüm baletinin yeni quruluşunun xoreoqrafı Rusiyanın əməkdar incəsənət xadimi Nadejda Malıginadır. Tamaşanın quruluşçu rəssamı isə tanınmış rusiyalı rəssam Dmitri Çirvadcıdır. Balet tamaşası Azərbaycan xalq artisti professor Cavanşir Cəfərov tərəfindən idarə olunacaq. Fəxrlə deyə bilərik ki, dünyanın bir çox məşhur teatr səhnələrində nümayiş olunan bu tamaşa ilə balet truppamız Azərbaycan mədəniyyətinin zənginliyini bir daha sübut edib. Eşq və ölüm özünü əbədi sübut etdiyi kimi.